Mənim növbəti rekordumu qırdığı üçün sevinirəm. Məlumata görə bunu Braziliya millisinin əfsanəvi futbolçusu Pelé, Fransa yığmasının hücumçusu Kylian Mbappé haqqında sosial şəbəkə hesabında yazıb. 3 qat dünya çempionu xəstəxanaya yerləşdirildikdən sonra ona dəstək olduğu üçün Fransalı oyuncuya təşəkkür edib. Qeyd edək ki, Kylian Mbappé dünya çempionatlarında 24 yaşına qədər 9 gol vuran ilk futbolçu olub. O bu uğura Qətərdə keçirilən mundialda sahib çıxıb. Daha əvvəl rekord 24 yaşına çatmamış 7 dəfə fərqlənən Peleyə məxsus idi. Fransa seçməsi dünya çempionatı 2022-nin 1/4 finalında İngiltərə kollektivi ilə üz-üzə gələcək.